Bu dəqiqələrdə xəstəxanadan növbəti məlumat aldıq ki, gündüzün də bu zəlzələdə həlak olması faktı təsdiqləndi. Atası və qardaşı tərəfindən dağıntılar altından çıxardılan cəsədlərdən birinin də ona aid olduğu faktı yaxın qohumları tərəfindən öz təsdiqini tapdı. Və yekun olaraq nə qədər acı da olsa deməliyəm ki, 4 tələbəmiz Gündüz, Şahin, Humam, Sami haqqın rəhmətinə qovuşdular. Allah dövrünə də rəhmət eləsin.